Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Bu günlər isə Yeni Bakı yaşayış kompleksində qanuni üç otaqlı, şəhərcinin tam mərkəzində 3 otaqlı qanuni 4-ə perdelka eləyiblər. Uşaq otağını iki yerə bölüblər. Onun üçün sizə göstərəcəm. Qonaq otağımız, mətbəximiz, uşaq otağı. Uşaq otağının içərisində iki yerə bölüblər. Bir dənə göstər zəhmət olmasa. Yataq otağımız, yel çəkən mənzildir və sanitar qovşağımız. İndi biz başlayırıq mənzilimizin mətbəxindən. Bu mənzilimizin mətbəxidir. Mənzilimiz dəyərli müştərim, göründüyü kimi həqiqətən super təmir olunub. Amma bəzi yerlərində aboylarda uşaqlar Allah saxlamışlar, qopardıb. Balkonumuz, bir dənə şəhərciyimizin gözəlliyini də göstər. Yaşıllığın, meydançanın hamısını göstər. Mənzilimizin sənədləri tam qaydasındadır. Qupça var. Qupça hal-hazırda əlimizdə. İşqab kombi sistemimizdə. Buradan yığılıb. İndi isə keçirik digər otaqlara. Otağımıza 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 92 kvadrat metrdir. Bu da qonaq otağımızdır. Hər iki tərəf həyətə baxır. Qonaq otağımız. Mənzilimizin giriş qapısı, giriş qapısı dəyişilib, seyf qapı qoyulub. İndi isə keçirik yataq otağına. Bu bir yataq otağıdır. Dəyərli müştərilərimiz, bir dənə otaqda burada balaca Allah saxlamışlar, aboyu qopardıblar. İndi isə keçirik ikinci yataq otağımıza. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulub. Bu yataq otağı boydan boyda sadəcə aranı kəsiblər, belə dekor kimi, ramka kimi yığıblar. Bir uşaq otağı, ikinci uşaq otağı. Bu da uşaq otağında futbol meydançasına baxır. 92 kvadrat metrdir. Mənzilimizin suyu, işıq, qazı, lifti, sənədləri tam qaydasındadır. Qupça var, qupça hal-hazırda əlimizdədir. Mənzilimizin polu parketdir. İndi keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızdır. Dəyərli müştərilərimiz, yenidən təkrar edirəm. Masazırda Yeni Bakı yaşayış kompleksində şəhərcinin tam mərkəzi 9 mərtəbəli binanın 4-cü mərtəbəsində 92 kvadrat metr start qiymətimiz 133 min manatdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.